bir fərd durub deyə bilər ki, bu mənim öz həyatımdır, mən öz istədiyimi yeyirəm, özüm bilərəm bu mənim həyatımı uzadacaq və yaxud da qısaldacaq. Burada da yenə bir yanlış yanaşma mövcuddur, çünki bizim qidalandığımız məhsullar sadəcə bizim həyat keyfiyyətimizə deyil, bizdən sonraki iki nəslin də həyat keyfiyyətinə təsir edir. Qidalanma bu qədər basit bir şey nə dərəcədə əhəmiyyətli ola bilər ki? Sözlərlə ifadə etməsək də, çoxumuzun düşüncəsində belə bir yanaşma mövcuddur ki, qidalanma çox basit bir şeydir. Demək olar ki, böyük əksəriyyətimiz hər gün bu prosesi təkrar edirik. Amma əslində bu yanaşma özü bizim bugünkü həyat tərzimizdən qaynaqlanır. Çünki illər öncəsinə baxsaq, tarixən insanlar əkib becərdiyi məhsulları istehlak edirdilər və yaxud da heyvanlardan məhsul idilərsə, onun məhsullarını süfrələrinə nemət kimi qoyurdular. Və bu proses özü əmək tələb edən bir proses idi. Nəticədə meydana gələn məhsulu da bir dəyər yükləmiş olurdu insanlar. Bugün isə artıq sənayeləşmə var, qidaların istehsalı əksər hallarda müxtəlif avadanlıqlar vasitəsilə yerinə yetirilir və əməyin, insan əməyi azalır. Təbii ki, bu prosesin müsbət tərəflərini saymaqla bitməz, amma demək ki, əslində mənfi tərəfi də var imiş. Bugün bizim qidaya yanaşmamız dəyişib prosesin nəticəsi olaraq. Biz, onu da deyim, bugünün insanı ilə keçmiş insanı müqayisə etsək, bugün bizim kifayət qədər informasiyaya çıxışımız var, bugün insanın bilgisi daha çoxdur. Amma bu həm informasiya bolluğu, həm ərzaq çeşidliliyi baxımından bolluq arasında biz mənəvi aclıq yaşayırıq deyərdim. Bugün bir məhsulun yüzlərlə çeşidi müxtəlif qiymətlərdə alıcılara təqdim olunur, amma bu insanları mənəvi olaraq doyurmur. Yəni, biz bugün süfrəmizə qoyduğumuz qidaya bir gözlənti kimi baxmırıq, sadəcə müəyyən müddətlik toxluq hissi almaq üçün istehlak edirik onu. Əslində bu belədirmi? Xeyr. Çünki bizim qidalandığımız bütün məhsullar orqanizmdə parçalanır və metabolitlər şəklində bütün proseslərdə, orqanizmdəki bütün proseslərdə birbaşa və ya dolayı yolla iştirak edirlər. Yəqin ki, heç şübhəsiz ki, ən azından bir dəfə də olsa hər birimizin həkimə yolu düşüb və həkimlərin xəstə haqqında topladığı anamnezdə daima qidalanma ilə bağlı, qida tərzi ilə bağlı suallar olur. Bəs yaxşı, deyək ki, bu bizim həyat keyfiyyətimizə təsir edir. Bir fərd durub deyə bilər ki, bu mənim öz həyatımdır, mən öz istədiyimi yeyirəm, özüm bilərəm bu mənim həyatımı uzadacaq və yaxud da qısaldacaq. Burada da yenə bir yanlış yanaşma mövcuddur, çünki bizim qidalandığımız məhsullar sadəcə bizim həyat keyfiyyətimizə deyil, bizdən sonraki iki nəslin də həyat keyfiyyətinə təsir edir. Və bu, epigenetik mexanizmlə ötürülən bir prosesdir. Mən çox qısa olaraq epigenetikanın necə işlədiyini deyim. Orqanizmimizdə bilirsiniz ki, bizim genomumuz DNT zənciri və oradakı nukleont uçuşlarının ardıcıllığı ilə müəyyən olunur. Və qidalanmamız, qidalanmanın parçalanıb gətirdiyi metabolitlər həmin bu nukleont uçuşlarına bilavasitə deyil, onlara deyil, amma DNT-nin zəncirinin yan komponentlərinə təsir edə bilir. Müxtəlif dəyişikliyə səbəb olur. Düşünün ki, bir yandırıb söndürmə düyməsi var orada və hər hansı bir metabolit həmin düyməni səhvən yandıra və ya söndürə bilər. Bu da həmin düymənin məhsul olduğu genin funksiyasının dayanmasına və yaxud da əksinə aktivləşməsinə gətirib çıxara bilir. Belə olan halda düşünün ki, bu gen bizim metabolizmimizdən məhsul bir gendir və yaxud da böyüməmizdən məhsul bir gendirsə, bu da öz nəticəsində fenotipik olaraq özünü metabolik sindrom, metabolik xəstəlik kimi biruzə vermiş olacaq. Və bu kompleks, dəyişmiş kompleks növbəti nəslə ötürüləcək, onda da müəyyən dəyişikliklər gedərək növbəti nəslə ötürüləcək və belə davam edəcək. Genetikadan fərqli olaraq epigenetikamız dəyişikliyə məruz qalır və ətraf mühitdən çox təsirlənir ki, ətraf mühit faktorlarından ən önəmlisi də qidalanma hesab olunur burada. Və bu prosesin özünün, yəni qidalanmanın epigenetikaya təsirini bir neçə üsulla araşdırmışdılar. Bunlardan ən yaxşısını mən qeyd etmək istərdim. Hollandlarda aclıq qışı deyilən bir dövr olub. Bu 1944-45-ci illərə təsadüf edir. Və həmin vaxt hamilə olan qadınlar qida qıtlığına məruz qaldığı üçün onların dünyaya gətirdiyi övladların bütün həyatı boyu nə qədər çox qida tükətməsindən asılı olmayaraq müxtəlif metabolik sindromlardan əziyyət çəkiblər ki, bunlara obezlik və yaxud da az şəkillik,
hətta boyun qısalığı, yeni doğulmuşlarda piylənmə, ikinci tip diabet və s. və digər metabolik sindromlara aiddir. Və bu, artıq qida bolluğu içində böyüyən bu nəsildəki həyat keyfiyyətlərindəki dəyişikliklər onlardan sonra həmin insanlardan doğulan nəsildə də özünü eyni şəkildə göstərir. Yəni, buradan belə nəticəyə gələ bilirik ki, epigenetik təsirin ən az iki nəsil boyunca davam etdiyi elmi olaraq sübuta getirilmiş bir haldır. Bənzər hadisə Çində 1959-1961-ci illər arasında yenə bənzər hadisə müşahidə edilib və bu dövrdə də Çində insanların məruz qaldığı qıtlıq, xüsusən hamilə qadınların dünyaya gətirdiyi uşaqlarda özünü bənzər şəkildə metabolik sindromlarla biruzə verib və bütün bunlarda, belə deyək, bu bətin daxilində aclığa məruz qalan insanlar normal qidalanma keçirən insanlarla müqayisəli şəkildə öyrənilir, həm Holland, həm Çin misalında. Hətta Çində maraqlı bir hadisə olub, ikinci nəsildə normal insanlarla, yəni normal qidalanmaya məruz qalan insanların ikinci nəsillə müqayisədə şizofreniya hallarının da çox olduğu görülüb. Ümumiyyətlə, bu qaynaqlanır insanların müəyyən dövrdə malnutrition-a, az qidaya məruz qalmasında. Malnutrition deyəndə biz müxtəlif qida maddələrinin çatışmazlığı nəzərdə tuturuq. Misal üçün, bir insan müxtəlif qida istehlak edə və özünü tox hiss edə bilər. Bu, heç də o demək deyil ki, həmin insan malnutrition-a, yəni qida maddələrinin çatışmazlığına məruz qalmır. Bugün ən çox dünyada görülən qida maddələrinin çatışmazlığına yodu, dəmiri və s. mineral və vitaminləri misal göstərmək olar. Və bunun nəticəsi olaraq bugünkü böyüyən nəsildə cırtdan boyluluq getdikcə müşahidə olunur və yaxud da hansısa bir işə, dərsə fokuslanmama problemləri meydana çıxır və s. digər həyat keyfiyyətini aşağı salan problemlər biruzə verir. Və bütün bunlardan belə nəticəyə gəlirik ki, heç də başda dediyimiz kimi qidalanma bəsit və əhəmiyyətsiz deyil, əksinə son dərəcə önəmli və mürəkkəb bir prosesdir və biz şüurlu şəkildə qida istehlakına daha çox diqqət etməliyik. Bu səbəbdən də biz qidalanmamızda balansı qorumağa xüsusi diqqət göstərməliyik, belə ki, sağlam yağ, karbohidrat, protein balansını, makronutrientlər olaraq, eyni zamanda mikronutrientlər olaraq vitamin və mineralların balansını qorumalıyıq günlük qida seçimimizdə, günlük qida rasionumuzun hazırlanmasında. Yəni, şüurlu şəkildə qida istehlakı ilə məşğul olmalıyıq. Bir digər tərəfdən də onu qeyd edim ki, mən başda da qeyd etdiyim kimi, bütün bunları etməyə ona görə məsuliyyətliyik ki, bu sadəcə bizim həyatımız üçün deyil, bizdən sonraki, bizdən törəyən nəsillərin həyatı üçün də olduqca əhəmiyyətlidir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.